izleyicilerim, hər vaxtınız xeyir. Bugünkü mövzumuz ümumiləşdirici təkrarla bağlıdır. Hansı ki, hər bölmənin sonunda biz dil qaydalarını nə qədər mənimsədiyimizi, dərindən nə qədər öyrəndiyimizi ölçmək üçün bu tapşırıqlar verilir. Gəlin başlayaq. Verilmiş rəqəmləri sözlərlə ifadə edin. Cümlədə işlədərək yazın. 12:00, 10:15. Bunlar əlbəttə ki, tarixlə, yəni saat verilib. Nümunə də verilib. 03:40. 4:20 dəqiqə qalmış. Yəni artıq 4:20 dəqiqə qalır. Yəni 3-dən 40 dəqiqə keçib. 4-də də neçə dəqiqə qalır? 20 dəqiqə qalır. Saat mövzusunu artıq biz məncə hamımız bilirik. Çətinliyimiz yoxdur. Ona görə də asan olacaq deyə düşünürəm. 12:00 elə 12 tamam deməkdir. Yəni biz yazanda onu 12 tamam deyə yazırıq. Sözlə yazsaq. Gəlin başlayaq. 12 tamam. Yəni bu şəkildə yazmış oluruq. Daha sonra 10:15. Bu nə deməkdir? Yəni 11:15 dəqiqə işləyib. 11:15 dəqiqə. Çünki sözlə yaz deyilir. 11:15 dəqiqə işləmiş. Bu da olur bizim ikinci saatımız. Birinci saat 12 tamamdır. Yəni sözlə yazılışı da elədi. Amma ikinci saat 10:15-də 11:15 dəqiqə işləmiş deyə yazılır. Daha sonra bizə tarix verilib 02:05:1992. Bu nə deməkdir? Bu, deməli bizdə əksər Avropa ölkələrində və eyni zamanda da Asiya ölkələrində istifadə olunan tarix necədir? Birinci rəqəm ayın tarixini bildirir. Daha doğrusu birinci ikilik ayın tarixini bildirir. Digər ikilik isə hansı ay olduğunu bildirir. Amma Amerikada fərqlidir. Deyəcəksiniz, mənim bunu niyə deyir? Çünki, yəni, informasiya olsun. Məsələn, Amerikada olsaydı, bunu da artıq bir əlavə məlumat kimi düşünün, biz bunu necə oxuyardıq? Məsələn, fevralın 5-i kimi oxuyardıq. Bəli, burada artıq 2-ci ay demək olardı. Burada 5-ci, Amerikan tarixi ilə, təqvimi ilə oxusaydıq. Amma bizdə belə deyil. Narahat olmayın, ürəyinizi buz kimi saxlayın. 02:05 birinci ayın tarixini göstərir, ikincisi ayı göstərir. Biz də artıq ayları bilirik də, yəni ildə 12 ay var, yanvar, fevral, mart, aprel, may, iyun, iyul, avqust, sentyabr, oktyabr, noyabr və dekabr. Yəni bunların hamısının adlarını əzbər bilirik. Eyni zamanda da 4-cü sinifi təbii bilməliyik. Hansı rəqəmi ifadə edir? Yəni hansı ay hansı rəqəmdədir? Məsələn, aprel dedikdə siz tez bilməlisiniz ki, 4-cü aydan söhbət gedir. Məsələn, ya da avqust dedikdə bilməliyik ki, 8-ci aydan söhbət gedir. Noyabr dedikdə bilməliyik ki, 11-ci aydan söhbət gedir. Yanvar dedikdə bilməliyik ki, 1-ci aydan söhbət gedir. Ya da əksinə. Məsələn, mən 3-cü ay dedikdə bilməliyik ki, martdan danışırıq. 5-ci ay dedikdə bilməliyəm ki, maydan danışırıq. Bu şəkildə. Yəni, onların ardıcılığını da bilsəz, daha yaxşı olar. Nömrələri ilə də öyrənsəz, daha məsləhətdir. Deməli, 02 ayın tarixini bildirdi. 05 də bilirik ki, may ayıdır. Yanvar, fevral, mart, aprel, may. Bəli, may ayıdır. Yəni, mayın ikisi anlamındadır. 2 may 1992-ci il. Yazanda da bu şəkildə yazırıq elə. 2 may 1992-ci il. Onu artıq belə uzun-uzadı yazmağa məncə ehtiyac yoxdur. O səbəbdən yazmadım. Daha sonra 08-11-2020 hansı tarix ki bizim zəfər tariximizdir? Zəfər günüdür, 8 noyabr. Burada da nə deyirik? 11-ci ayın noyabr olduğunu bilirik. 08-də həmin ayın tarixini göstərir. Yəni, 8 noyabr 2020-ci il. Bu şəkildə yazacaqsınız. 3 tam %15. Bunun oxunuşunu yazaq, eybi yox. Riyaziyyatdan da bilirsiniz, amma yenə də yazaq. 3 tam %15. Digər isə 5 tam %9. Əgər tamdan sonra 2 rəqəm varsa 100-də deyirik, 3 rəqəm varsa 1000-dədir, hələ 1000-i keçmirik, amma ayıb yoxdur. 1 rəqəm varsa tamdan sonra, məsələn 3 tam, sadəcə 1 yazılsaydı tamdan sonra, yəni virgüldən sonra, onda biz 10-da 1 deyərdik. Amma artıq 2 rəqəm olduğu üçün %15 deyirik və yaxud da fərqi yoxdur, 3 tam, yenə də 2 rəqəm olsa deyəcəksiniz ki 0,5-dir, amma yenə də qaydamız var ki, yəni virgüldən sonra 2 rəqəm varsa 100-də deyirik biz. 3 tam %5 deyəcəkdik. Belə
çox danışmayaq. Danışdıqca realitetə gedib çıxırıq. Davam eləyək. Ölçü vahidlərini qısa... Ah, nə edəcəkdik? Cümlələrdə işlətmək qaldı. İşidirəm səsiniz az qalsın. Deməli, birinci 12.00 idi, bəli. Eynən, 12.00 idi. Cümlədə necə istifadə edə bilərik? Məsələn, deyə bilərik ki, dərs 12.00-da bitdi. Bu qədər, yəni sadəcə cümlədə işlədirik bu tarixləri. Daha sonra növbəti 10.15 idi. 10.15-də tədbirimiz başlayır. Siz burada necə də yaza bilərsiniz? Dərs 12 tamamda bitdi. Sözlə də yaza bilərsiniz, bu şəkildə də yaza bilərsiniz. Fərqi yoxdur. 11-i 15 dəqiqə işləmiş, tədbirimiz başlayacaq. Bu şəkildə də yaza bilərsiniz. Çünki bizə sözlərlə ifadə etməyi, daha sonra cümlələrdə işlətməyi istəyir. Yəqin ki, yəni hər ikisini də yazsaz problemli olmaz. Məncə daha əla olar. Dərs 12 tamamda bitdi. Belə də yaza bilərsiniz sözlə. Daha sonra 11-15 dəqiqə işləmiş, tədbirimiz başlayacaq. Üçüncü də sənə 02.05.1992 tarixində anadan olmuşdu. Amma eyni zamanda da belə yaza bilərsiniz. Sənə mayın 5-i 1992-ci ildə anadan olmuşdu. Yəni 5 may 1992-ci ildə anadan olmuşdu. Daha sonra 8 noyabr 2020-ci il zəfər tarixidir. Bəli, 8 noyabr 2020-ci il bizim zəfər tariximizdir. Bu şəkildə də yaza bilərsiniz ya da 08.011.2020 bizim zəfər tariximizdir. Bu şəkildə də yaza bilərsiniz. Yəni həm açılışı ilə, həm də sözlə. Yəni həm açılışı ilə, həm də rəqəmlərlə. Daha sonra 3.15 var idi. Yağın miqdarı sözlə də yaza bilərsiniz. Baxın, bu hissəni yenə də altını cızaraq deyirəm. Yağın miqdarı 3.15 qədər artırıldı. Rəqəmlə də yaza bilərsiniz, sözlə də. Komanda 5.9 bal fərqi ilə birinciliyi qazandı. Yəni, ikinci yerə çıxan komandadan 5.9 bal fərqi ilə birinciliyi qazanıb, əldə edib bu şəkildə. Yəni, bunu da yenə sözlə yaza bilərsiniz, 5.9-u. Davam edək növbəti tapşırıqla. Ölçü vahidlərini qısa şəkildə ifadə edib cümlələri köçürün. Muzey 12 kilometr uzaqdadır. Kilometri ümumiyyətlə biz qısa şəkildə necə yazırıq? Hamımız yəqin ki, bilirik. Kilometri qısa şəkildə km ilə yazırıq. Yəni, bunun üstündən bir xətt çəkib, km yazacaq və salam. Cümləni o şəkildə köçürəcəyik. Muzey 12 kilometr uzaqdadır. Bu bidon 10 litr su tutur. Litri necə yazırıq qısa şəkildə? Sadəcə bir l yazırıq. Bu bidon 10 l yazıb su tutur. Yazaraq cümləni köçürəcəksiniz. Ata 5 kilogram alma aldı. Kilogram qısa şəkildə necə yazılır? Bu, ümumiyyətlə bilinən bir məqamdır. Kilogram kq yazılır. Ata 5 kq alma aldı. Yəni, belə yazacaq. 1 desimetr 10 santimetrə bərabərdir. Desimetr necə yazılır? D, m şəklində. Santimetr necə yazılır? S, m şəklində. 1 desimetr 10 santimetrə bərabərdir. Bu şəkildə mürəkkəb adları seçin. Mürəkkəb adlar da bundan əvvəlki dərsimiz idi elə. Şah İsmail Xətai. Bəli, bu mürəkkəb addır. Günəşin istisi. Baxın, bu mürəkkəb ad deyil, bu sadəcə söz birləşməsidir. Sadə bir söz birləşməsi. Ona görə biz buna mürəkkəb ad demirik. Hüseyin Qulu. Mürəkkəb ad deyil, xüsusi isimdir. Yəni, onları qarışdırmayaq. Milli dirçəliş günü. Bəli, milli dirçəliş günü mürəkkəb addır. Altı ağac mürəkkəb ad deyil. Şəlalənin səsi də adi söz birləşməsidir. Mürəkkəb ad deyil. Yəni, mürəkkəb odur ki, onu xüsusiləşdirən bir şey olmalı. Məsələn, Şah İsmail Xətai. Şah İsmail Xətaydan bir dənədir də. Ya da Milli Dirçəliş günü. Azərbaycanda Milli Dirçəliş günü bir tarixdə qeyd olunurdu. 17 noyabr, düzdür. Yəni, məhz o səbəbdən. Nizami Parkı, bəli. Bu da mürəkkəb addır. Qara Dəniz, bəli, bu da mürəkkəb addır. 20 yanvar da mürəkkəb addır. Məhəmməd Füzuli də mürəkkəb addır. Belə. Hansı mürəkkəb ad səhv yazılıb? Səhv yazan mürəkkəb ada baxacaq. Amerika Birləşmiş Ştatları, bəli, hər biri böyük hərflə yazılıb. Bu doğrudur. Bazar düzü zirvəsi, bu da doğrudur, yəni səhv deyil. Azərbaycan Dövlət Bayrağı günü. Bütün əlamətdar günlərdə biz nə deyirik? Gün sözü də daxil olmaqla böyük yazılmalıdır. Azərbaycan Dövlət Bayrağı günü. Bu sözlərin hamısı böyük hərflə yazılmalıdır. Amma görürük ki, burada gün sözü kiçik hərflə yazılıb. Xeyr, hamısı böyük olmalıdır. Məsələn, 8 mart Beynəlxalq Qadınlar günü.
Burada günlü balaca yazmırıq ki, burada da böyük yazırıq. Və yaxud da, baxın, yuxarıda, milli dirçəliş günü. Burada günlü balaca ilə yazıb, xeyr, böyüklə yazıb. Yəni, böyüklə yazılmalıdır, qaydası odur. Mirzə Fətəli Axundzadə də düz yazılıb, burada səhv yazılan məqam yoxdur. Daha sonra D-ya baxırıq, səhv yazılmış mürəkkəb adları düzgün yazaraq köçürün. Azərbaycanın qədim rəqslərindən biri də Nəlbəki rəqsidir. Dırnaqda olmalıdır, Nəlbəki rəqsi. Cücələrim mahnısı 1948-ci ildə yaranmışdı. Cücələrim dırnaqda olmalıdır. Ad bildirir də, necə ki, Nəlbəki rəqsi rəqsin adını bildirir. Ona görə onu dırnağın içərisində yazırıq, düzdür. Eyni zamanda da cücələrim mahnısı da, yəni mahnının adı cücələrimdir. Məhz o səbəbdən onu vurgulamaq üçün biz dırnağın içərisində yazmalıyıq. Dünya Azərbaycanlıların həmrəyliyi günü 31 dekabrda qeyd olunur. Burada ümumiyyətlə səhv-səhvə qarışıb. Dünya Azərbaycanlıların A da böyük olmalıdır, H da böyük olmalıdır, burada C da böyük olmalıdır. Yəni, baş hərflərin hamısı əlamətdar günlərdə böyük hərflə yazılmalıdır. Zəfər paradı Azadlıq meydanında keçirildi. Azadlıq meydanında keçirildi. Meydan burada böyük hərflə yazılmalı deyil. Meydan burada kiçik hərflə yazılmalıdır. Koroğlu operasının müəllifi Üzeyir bəy Hacıbəylidir. Koroğlu operasında Koroğlu dırnaqda olmalıdır sadəcə. Opera sözü yox. Opera onsuz da saysız hesabsız operalar var. Amma Koroğlu operasının xüsusiyyətləri də onun Koroğlu adındaşması, yəni Koroğlu operası olması, düzdür? Ona görə də adını dırnaqda yazırsınız. Məsələn, cücələrin mahnısında cücələrimi dırnaqda yazdıq. Nəlbəki rəqsində Nəlbəki adıdır deyə dırnaqda yazdıq. Eyni zamanda da Koroğlu operası. Operanın adı Koroğludur deyə dırnaqda yazmış oluruq. Və son tapşırığımıza gəlir ümumiləşdirici təkrarda cütlərlə işdir. Terminlərin aid olduğu elm sahəsini müəyyənləşdirin və mənalarını yazmaqla terminlər lüğəti hazırlayın. Diametr, radius, not, pauza, tənlik, him, solo, portret, xor, nəqərat, illüstrasiya, peyzaj, grafika, ədəd oxu. Deməli, əvvəlcə baxaq görək, hansı, belə deyək, fənlərə aiddir bu terminlər. Diametr riyaziyyata aiddir, radius da riyaziyyata aiddir, not musiqiyə aiddir, pauza musiqiyə aiddir, tənlik riyaziyyata, him musiqiyə, solo musiqiyə, portret təsvirincə sənətə aiddir, xor musiqiyə aiddir, nəqarət də musiqiyə aiddir, illüstrasiya təsvirincə sənətə, peyzaj təsvirincə sənətə, qrafika təsvirincə sənətə, ədəd oxu isə riyaziyyat fənninə aid termindir. Məsələn, bizə nümunə olaraq birini verib. Diametr riyaziyyatda istifadə olunur, riyaziyyata aid termindir. Çevrənin mərkəzindən keçən və iki nöqtəsini birləşdirən düz xətt parçası, yəni buna diametr deyilir. İndi isə gəlin tapşırığımıza baxaq. Çünki bizə onların mənasını da yazmaq istənmişdi. Radius. Necə ki, burada təsvirini çəkiblər? Diametri tam təsvir eləyiblər. Radius da onun yarısı olduğu üçün bilirik ki, yəni iki radius birləşdiyi də diametri əmələ gətirir. Diametrin uzunluğuna bərabər olur, yəni. Bu isə radius olacaq, yəni çəkmişik. İndi gəlin, baxaq, görək. Radius riyaziyyata aid termindir. Çevrənin mərkəzini, çevrənin hər hansı bir nöqtəsi ilə birləşdirən düz xətti. Çevrənin mərkəzini, çevrənin hər hansısa bir nöqtəsi ilə birləşdirən. Yəni, bu da çevrə nöqtələr üzərində də. Baxın, nöqtələr üzərində yaranıb. Bu nöqtələrdir. Çevrənin də mərkəzi buradır. Çevrənin mərkəzini, çevrənin hər hansı bir nöqtəsi ilə birləşdirən düz xətti. Məsələn, mərkəzi burayla da birləşdirə bilər, bu hissə ilə də birləşdirə bilər, bu, yəni istənilən nöqtə ilə birləşdirə bilər. Çünki bayaq da dedik, çevrəni təşkil edən nöqtələrdir. Məhz o səbəbdən, yəni biz deyirik ki, çevrənin mərkəzini çevrənin hər hansısa bir nöqtəsi ilə birləşdirən düz xəttə nə deyirik? Radius deyirik. Not. Not musiqiyə aid termindir. Musiqi səslərini göstərən, ifadə edən işarəyə deyilir. Yəni, burada da çəkmişəm not hətta birini. Maraqlı olsun deyə. Bəli, musiqi səslərini göstərən, ifadə edən işarədir. Məsələn, notun sayəsində hər hansı bəstəni ifa edə bilirlər. Notların sayəsində. Pauza. Pauza da musiqiyə aiddir. Musiqidə fasilə deməkdir, yəni pauza. Tənlik. Tənlik riyaziyyata aid termindir. Məhçulu olan bərabərliyə deyilir. Bunu artıq əzbər bilirik, yəni tənliyin tərifindən də bilirik ki, tənlik nəyə deyilir? Məhçulu olan bərabərliyə tənlik deyilir. Məhçul da bilinməyən deməkdir. Yəni, məsələn, X, Y, hər hansısa bir hərfdə dəyişən. Dəyişənlə ifadə edirik isə bu artıq tənlikdir.
Ona görə məhçul deyilir ona, bilinməyən. Himn. Himn musiqiyə aiddir. Təntənəli xarakterli musiqi əsəridir. Daha sonra solo. Solo da musiqiyə aiddir. Solo tək mənasındadır, yəni tək anlamındadır. Bir ifaçı tərəfindən tək şəkildə oxunan musiqi. Yəni bir ifaçı, yalnız bir ifaçı oxuyur, tək oxuyur onu. Portret. Portret təsvirincə sənətə aid termindir. Bir və ya bir neçə insanın rəssam tərəfindən çəkilən şəklinə deyilir portret. Xüsusilə də tarixi şəxsiyyətlərin portretlərinə daha çox rast gəlinir. Xor. Xor yenə musiqiyə aiddir. Bir dəstə və ya bir qrup tərəfindən oxunan musiqiyə deyilir. Hansı ki, eyni anda oxuyurlar həmin musiqini. Eyni anda oxuyurlar və buna görə də xor olur. Nəqarat da musiqiyə aiddir. Yenə də mahnının təkrarlanan hissəsinə deyilir. Məsələn, mahnı 2 bəndli, 3 bəndli mahnı olur. Birinci bənd bitir, xüsusi bir təkrarlanan nəqarat olur da. Yəni, ona nəqarat deyilir. Təkrarlanan yer olur. Birinci bənddən sonra ora deyilir. Yenə ikinci bənddə keçilir. İkinci bənddə qutarır. Yenə o həmin hissə deyilir. Üçüncü bənddə keçilir. Üçüncü bənddə qutarır. Yenə həmin hissə deyilir. Yəni, təkrarlanan hissəsinə nəqarat deyirik. İllüstrasiya. İllüstrasiya təsvirincə sənətə aid bir termindir. Kitab, jurnal, qəzet və s. olan şəkillərdir. Yəni, illüstrasiya, şəkil dedikdə illüstrasiya başa düşün. Peyzaj. Təsvirincə sənətdə istifadə olunan termindir. Təbiətin təsvirləri ilə bağlıdır. Yəni, peyzaj üslubunda, yəni təbiət təsvirini çəkir də o mənada. Təbiət aid. Qrafika. Təsvirincə sənətə aiddir. Boyakarlıq, boyalar olmadan çizgilərlə çəkilən şəkil. Yəni, daha çox karandaşla, qara karandaşla çəkilən, qara qələmlə çəkilən şəkillərə qrafika deyilir. Burada boyakarlıqdan istifadə olunmur. Məqsəd odur ki, kənar xətləri və əsas olaraq şəkilin nə olduğunu, formasının nə olduğunu göstərməkdir. Yəni, burada rənglərə önəm verilmir. Boyakarlıqdan istifadə olunmur. Ədəd oxu, ədəd oxu riyaziyyat fənninə aid termindir. Üzərində başlanğıc nöqtə və istiqamət seçilmiş düz xətt parçasına deyilir. Bilirik də, yəni ədəd oxunu bilirik artıq. İstiqaməti olur sağ, sola və yaxud da sadəcə elə bir istiqamətdə də ola bilir. Ya sağa, ya da ancaq sola. Buna da ədəd oxu deyilir. Belə, ümid edirəm, qaranlıq qalan bir məqam qalmayıb. Elə sözünüzə yaxşı baxın.